Bir qrup şəxsin baş prokurorluğun qarşısında toplaşması haqqında video sujeti sizə təqdim etmişdik. Baş prokurorluqdan heç bir nəticə əldə etməyən şikayətçilər bu dəfə etirazlarını prezident aparatının önünə yürüş etməklə bildiriblər. Prezident aparatının qarşısında isə cənab prezident bizə cavab ver və ilham deyə şuarlar səsləndirilib. Həmin kadrları sizə təqdim edirik. Pulumuzu istəmirik, torpağımızı istəyirik, torpağımızı qaytarın. Prezidenti biz nə üçün seçmişik? Seçmişik ki, xalqın qeydına qalsın. Xalqın haqqını tələb edir xalq. Biz evimizdə istəyirik, yoldaş cavab versin. Allah hamıya can sağlığı versin. Bax, bu qədər adam Sevil masivindən 1600 nəfər şölərə düşmüşük hal-hazırda. Bu dəqiqə biz prokurorluqdan gəlirik. Onlar da bizə heç nə demədilər. Dedilər, hara siz gedə bilərsiniz. İndi biz də xahiş edirik sizdən bir Azərbaycan vətəndaşı kimi biz evlərimizi istəyirik. Xahiş edirik, bizə buna kömək edəsiniz. Artıq dərəcədə. Biz torpağımızı istəyirik, biz evimizi istəyirik. Torpağımızı qaytar, evimizi qaytar. Biz bak kardeş kimi deyirik ki kardeş, bazı bağır keçiyor deyirik, yere dönüyoruz. 5 yıldır keçmiş. Benim 6 ildir keçirik. 5-6 ildir ki biz gelirik bura. Kardeş kimi şerik oldu. İndi biz gelene de sen bulamadın. Ben devletin başına ses vermişim. İndi gelsene. Gel, gel, gel. Mamurlar bizim köyde bakmıyor. Bir dakika gözler. Değilen ki birbirine başlayın. Biz gelin size buna. Biz de burada. Şuna bakın. Bakışalar. Muhazede istiyoruz. Evet. Buranın da özdeşleri kaydalar var. Demek ki siz de biz de kaydaya reyat edelim. Eliriz. Kaydanı bilen var. Bir dəqiqədə, bir dəqiqə sabr. Dən bir-birə dinləyin, dən bir dinləyin. Aydan deyəcəm. Bizim kimlər? 5 nəfər. Mən də gəlsəm, sən də gəlsən. Bir dəfə də mən gəlsəm. Beş edir gəlirik. Mən də. Ona görə 5 nəfər. Beş kim keçmir. Qabul otağı müdürü. Sən otağı müdürü. Adı qabul otağı müdürü da bir oldu da neçədə və gedir sonra? Yox, mənasız sonra getmə. Qabul otağı müdürü.